Şirvan şəhərində Hozer adlanan ərazidə yanğın baş verib. Keçən gün bu ərazidə yenə yanğın olmuşdu. Sakinlərin sözlərinə görə artıq neçənci dəfədir ki, bu ərazidə yanğın baş verir. Həmin görüntüləri təqdim edirik. Mənim evim beşiğim yanmalıdır. Niyə danışmıram lan o? Biz çağıra qısından, ömrümüz var, eşiğimiz var, hə. Ömrümüz yandı, həyatımız yandı. Kimsə gəlib bizə ötkəcək, kim köpək eləyəcək? Qoca da mama 64 yaşım var. Mənim de evim yanıb küçədə qalmalıyam, yox. Hə. Kim köpək eləyəcək, hə? Hər gün, hər gün, nə o yandıranları tutub cəlbə eləmirlər, nə tutub dama basmırlar. Nə heç kim dam xalamırlar. Gündə günümüz bilənçidir. Bax da gör bu gündür. Çək də, çək, çək, hamını çək. Yaxşı da dedim, gəlin bana sözü. Elə iki gün bundan qabaq pazarlar burada yedi. Gülüm qalmış çəkirik, əzab qalmış çəkirik. İsrailləri burada yedi də bunlar. Nə qayrıq, o da vaxtımızda hara gedək, harada ötkət, kim bir də ötkədək? Belə dəq olur, belə sarılar, gülümüz yox, rüzgar, ürək ağrısına düşmüş bir daha, digər ağrısına düşmüş bir daha. Bax da, küçə dolu, məhəllə dolu. Bu yaşarsın, biz yaşayırıq. Ya da devlətə ev versin, köçək buradan gedək. Mənə var, bana hanım yoxdur, 64 yaşım var, yəmə. Polisin bir dakika ver, o ses kapını mən tanımıram ki, buranın ses kapını. Tutma alalım adam.